Bildiyiniz kimi 26 oktyabr ölkəmizdə çox mühüm parlament seçkiləri baş tutacaq. Həm hakim partiya, həm də müxalifət partiyaları bu ilki seçkiləri ölkənin gələcək taleyi ilə bağlı referendum adlandırırlar. Xəbər portalımızın suallarını cavablandıran Gürcü Arzusu partiyasının Marniuli Qardabani seçki idarəsi üzrə namizədi Zaur Darğallı seçki qabağı təbliğat və təşviqat kampaniyasının davam etdirildiyini bildirib. O qeyd edib ki, xalq 26 oktyabr seçkilərində Gürcü Arzusu partiyasına dəstəkləyəcək. Qeyd edim ki, seçki qabağı görüşlərimiz aktiv şəkildə davam etdirilir. Biz müxtəlif kəndlərdə əhali ilə görüşlər keçirmişik. Hər bir kəndimizdə əhalinin böyük dəstəyini hiss edirik görüşlərdə. Həm yerdə olan məsələləri müzakirə edirik, həm ölkədə gedən siyasi prosesi detallı şəkildə əhali ilə müzakirə edirik. Çox şadam ki, əhalimiz 26 oktyabrda keçiriləcək parlament seçkilərinin önəmini yaxşı dərk edir, yaxşı başa düşür. Hər kəs anlayır ki, bu öncədən keçirilən seçkilərdən fərqli seçkilərdir. Bu seçkilərdə ölkənin taleyi həll olunur və əhalinin dəstəyi də onu göstərir ki, Gürcüstan ictimaiyyəti, bütün vətəndaşlarımız ölkədə sülhün, stabilliyin, iqtisadi inkişafın tərəfdaşıdır və bilirlər ki, 26 oktyabrda Gürcü Arzusuna dəstək ölkədə sülhün, ölkənin inkişafına olacaq dəstəkdir və ikinci tərəfdə müxalifətin planları isə ölkədə müharibə, ölkənin dağılması və ölkədə destabilizasiya yaratmaqla bağlıdır. Zaur Darğallı müxalifət partiyalarının regiondakı vəziyyətini də şərh edib. O bildirib ki, müxalifət partiyaları regionda darmadağın vəziyyətindədirlər. Qeyd edim ki, bütün ölkədə olduğu kimi müxalifətin, radikal müxalifətin bizim bölgədən də əhalinin dəstəyi almaq heç bir şansı yoxdur. Biz bunu həm görüşlərdə görürük, həm gündəlik fəaliyyətimizdə görürük ki, əhali tam olaraq bizi dəstəkləyir. Bu da bir neçə səbəbləri var. Bir səbəbləri ondan ibarətdir ki, əhali yaxşı başa düşür ki, bugün birləşmiş radikal müxalifət ölkənin sülhünə, ölkənin inkişafına qarşıdır. İkinci, ondan ibarətdir ki, müxalifət demək olar ki, darmadağın vəziyyətdədir və bütün reyting göstəriciləri onu göstərir ki, heç bir müxalifətin əhalidən dəstəyi yoxdur, çox az faizdə dəstəkləri var. Bugün Gürcü Arzusu haradasa aparılan bütün araşdırmalara görə əhalinin 60% dəstəyini alırsa, əsas müxalifət, ən radikal müxalifət sayılan Milli Hərəkətin reytinqları 15%-dən aşağı düşübdür. O birisi müxalifət partiyaların demək olar ki, 5%-lıq bariyer, hansı ki parlamentdə düşmək üçün 5%-a ehtiyac var. O 5%-lıq bariyeri keçə bilmirlər. Və bugün bizim bölgəmizdən də siyahıda göstərdikləri nümayəndələrin heç birinin parlamentə düşmə şansı yoxdur. Bunu müxalifətin özü də yaxşı bilir və bunun özü də onun göstəricisidir. Onlar bölgədən dəstək gözləmirlər və real vəziyyəti qiymətləndirərək bilirlər ki, onların heç bir dəstəyi yoxdur. Əməkdaşlarımıza müsahibəsində Zaur Darğallı həmçinin koalisiya hökumətinin yaranacağı ilə bağlı müxalifətin açıqlamalarını da şərh edib. Darğallının sözlərinə görə bütün bu açıqlamalar sadəcə insanları aldatmaq və çaşdırmaq məqsədi daşıyır. Bütün sorğular onu göstərir ki, bir çox bugün birləşmiş partiyalar parlamentə düşməsi lazım olan 5%-lıq bariyeri keçə bilmir. Bu onu göstərir ki, bir çox partiyalar ümumiyyətlə parlamentə düşə bilməyəcək və onların səsi ən çox faiz yığmış partiyaya gedəcək əksəriyyəti və onların bu xəyalı, koalisiya hökuməti xəyalı da sadəcə olaraq nağıldır. Gürcü Arzusu möhkəm çoxluqdan başqa konstitusion çoxluqla parlamentə düşməyi düşünür. Biz konstitusion çoxluq götürəcəyik və hakimiyyəti formalaşdıracağıq və koalisyon hökumət hansı ki bir çox radikal müxalifətlər öz aralarında bilə razılaşa bilmirlər. Qaldı ki, öz aralarında daxili siyahı çərçivəsində bir-biri ilə qarşı durmadadırlar. Kim birinci düşəcək, kim ikinci düşəcək və son siyahın elanından sonra göründü ki, bölgəmizdən olan siyasətçilər ümumiyyətlə keçid yerlərdə yer ala bilməyiblər və o partiyalar hansı ki, ümumiyyətlə parlamentə düşmə şansı yoxdur, müəyyən siyasətçilərə
yer veribdir. Və koalisyon hökumət hansı ki bugün yerli müxalifətçilər aktiv şəkildə müzakirə eləməyə başlayır, sadəcə olaraq bir nağıldır. Gürcarsu qalib gəlir və əhali sülhü Gürcarsunu seçəcək. Zaur Darğalı Rusiyanın Ukraynaya qarşı qəddar müharibəsinin nəticələrini əks etdirən şəkillərin siyasi reklam kampaniyalarında istifadə edilməsini də müsahibəsində şərh edib. O, burada Ukrayna əleyhinə heç bir səhv addım olmadığını, sadəcə mövcud vəziyyətin aşlandığını qeyd edib. Əlbəttə ki, Ukraynada olan vəziyyət Rusiya ilə Ukrayna müharibəsi çərçivəsində Ukrayna əhalisinin, Ukrayna şəhərlərinin dağılmağı, yüz minlərlə insanın həlak olmağı, milyonlarla insanın qaçqın olmağı çox təəssüf edici haldır və bizim siyasi komandamız, hakimiyyət Ukraynada müharibənin bitməsini və ölkənin stabil şəkildə inkişafının tərəfdaşıdır. Sadəcə olaraq biz istəyirik ki, ictimaiyyətimiz yaxşı görsün ki, bugün radikal müxalifətin seçkilərdə qərbdən aldığı müxtəlif dəstəklərlə faiz yığmaqları nəyə gətirib çıxara bilər? Bunda obyektiv səbəbləri var. Siz bilirsiniz ki, Ukrayna, Gürcüstan, Ukrayna, Rusiya müharibəsi başlayanda müxalif qüvvələr, bütün bugünkü radikal müxalif, birləşmiş müxalifət Ukrayna, Rusiya ilə Gürcüstan arasında ikinci cəhbənin, müharibənin tərəfdarı idi. Onlar istəyirdilər ki, Gürcüstandan könüllü qruplar yaradılaraq Ukraynaya gedib müharibədə iştirak etsinlər. Onlar istəyirdilər ki, Gürcüstan Rusiya ilə sanksiyalara qoşulsun və Gürcüstana olan məhsullar Rusiya bazarına ixrac olunmasın və yaxud oradan bura gələn məhsullar importuna qadağa qoyulsun, hansı ki bizim iqtisadiyyatımıza böyük zərər verirlərdi. Bütün bunların qarşısını alan Gürcarsu var, hansı ki yeganə hakimiyyətdir ki, 12 il ərzində ölkədə sülhü qoruya bilibdir. Ona görə də bizim bu bannerlərimiz, seçki qabağı kampaniya çərçivəsində bütün aparılan təbliğat əhaliyə onu çatdırmaq üçündür ki, burada sadəcə sözlər deyil. Bir tərəfdə sülhdür, bir tərəfdə isə müharibədir. Və bu seçkilər sülhlə müharibənin arasında olan seçkilərdir və biz əminik ki, əhalimiz sülhü seçəcək və Gürcarsunu dəstəkləyəcək.